Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkəmizdə və dünyada baş verən hadisələrdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Bugün axşam saatlarında kanalımızın sosial media hesablarına hücum olunub və 200 minlik Instagram və 199 minlik Facebook hesabımız oğurlanıb. Hesablarımıza hücum edib ələ keçirən şəxslərin adı sosial mediada Murad Hamidov və Yunus Azəridir. Əziz izləyicilər, Azad Mediaya bizə dəstək olmaq üçün kanalımıza abunə olun. ATƏT-in kütləvi informasiya vasitələri azadlığı üzrə nümayəndəsi Arlem Dezir yılın 25-də Vaşinqtonda Konqres qarşısında Azərbaycandakı müstəqil kütləvi informasiya vasitələrinin ağır durumu barədə çıxış edib. O, Azərbaycanın müstəqil kivlərin səsini boğmağa son qoymağa çağırıb. ATƏT-in kütləvi informasiya vasitələri azadlığı üzrə nümayəndəsi Arlem Dezir təşkilatın üzvü olan Azərbaycan kimi bəzi dövlətləri müstəqil kivlərin səsini boğmağa, son qoymağa çağırıb. Bunun yol verilməz olduğunu qeyd edib. Dezir iyulun 25-də Vaşinqtonda Konqres qarşısında ilk çıxışı zamanı deyib, Azərbaycandakı vəziyyət bizdə dərin narahatlıq hissi yaradır. Biz həqiqətən Azərbaycanın ATƏT qarşısında müstəqil kütləvi informasiya vasitələri və müxalif səslər ölkədəki vəziyyətlə bağlı öz mövqeyini bildirmək imkanına malik olanlarla bağlı öhdəliklərinə riayət etməsini istəyirik deyə Dezir Helsinki komissiyası kimi məşhur olan Avropada Təhlükəsizlik və Əməkdaşlıq Komissiyası tərəfindən təşkil edilmiş dinləmələr də bildirib. Nümayəndələr Palatasının üzvü Alsi Hastings sual verərək Azərbaycanın ən böyük jurnalist həbsxanaları arasında olduğunu, ATƏT regionunda Türkiyədən sonra ikinci yerdə olduğunu və bunun xüsusi narahatlıq doğurduğunu xatırladı. O qeyd edib ki, Azərbaycan hazırda heç bir müstəqil televiziyanın, çap nəşrinin, radio şəbəkənin olmadığı bir ölkədir. Azərbaycan onlayn kivlərə qarşı repressiyaları gücləndirib. Azərbaycan dilində demək olar ki, bütün müstəqil xəbər saytları bloklanıb və onlayn informasiya ilə bağlı hüquqi məhdudiyyətlər. İyulun 24-ü təlim məşq uçuşları həyata keçirən zaman radardan itən Azərbaycan hava qüvvələrinə məxsus Mi-29 təyyarəsinin tapıldığı bildirilir. Pilotun axtarışları isə davam etdirilir. İyulun 24-ü təlim məşq uçuşları həyata keçirən zaman radardan itən Azərbaycan hava qüvvələrinə məxsus Mi-29 təyyarəsinin artıq tapıldığı bildirilir. Bu barədə təyyarədəki pilotun yaxını politoloq Qabil Hüseynli danışıb. Qabil Hüseynlinin sözlərinə görə bugün iyulun 26-sında hərbi təyyarənin quruya çıxarılacağı gözlənilir. Stat təyyarənin tapıldığı deyilir. Təxminən giləzi ilə Şurabad ərazisində olduğu söylənilir. Kranla quruya çıxarılacaq. Statın sonu. Qabil Hüseynli əlavə edib ki, hazırda o da hadisə yerinə yollanıb. Amma rəsmi qurumlar hələlik təyyarənin tapılması ilə bağlı hər hansı açıqlama verməyiblər. Müdafiə Nazirliyi müşavirə keçirib. Müdafiə Nazirliyinin rəhbərliyi iyulun 25-də hərbi hava qüvvələrinə məxsus təyyarənin qəzanın səbəblərinin araşdırılması və müvafiq tədbirlərin həyata keçirilməsi məqsədi ilə yaradılan əməliyyat qərargahında olub. Zakir Həsərovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Nazir digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyətin davam etdirilməsi barədə müvafiq göstərişlər verib. Bugün saat 14:10 radələrində İran İslam Respublikasının bayrağı altında üzən quru yük gəmisi Lənkəran limanı yaxınlığında qəzaya uğrayıb. Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri və Dövlət Sərhəd Xidmətinin gözətçisi gəmisi hadisə yerində xilas etmə əməliyyatlarına başlayıblar. Bugün saat 14:10 radələrində İran İslam Respublikasının bayrağı altında üzən Şabahəng quru yük gəmisindən Lənkəran limanı yaxınlığında qəzaya uğraması ilə bağlı Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə qəza həyəcanı siqnalı daxil olub. Bu barədə Dövlət Dəniz Agentliyi məlumat yayıb. Qeyd edilib ki, qərargah tərəfindən Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri və Dövlət Sərhəd Xidmətinin gözətçi gəmisi hadisə yerində xilas etmə əməliyyatlarına cəlb edilib. Azərbaycan Türkiyə vətəndaşları üçün viza rejimini ləğv etdikdən sonra Rusiyada Türkiyə vətəndaşları üçün viza rejimini ləğv etdi. Rusiya Ankaradan da eyni jesti gözlədiyini deyib.
Rusiya prezidenti Vladimir Putin Türkiyə Respublikası ilə bağlı bəzi xüsusi iqtisadi ölçülərin ləğv edilməsi barədə sərəncam imzalayıb. Bu barədə iyulun 25-də iki ölkə arasında 2010-cu il sazişinin yenilənməsi ilə bağlı verilən qərarda deyilir. Yeni sərəncama görə həm adi ümumvətəndaş xarici pasportu, həm də xidməti vəsiqəsi olan Türkiyə vətəndaşları Rusiyaya hansı səbəbdən gəlmələrindən asılı olmayaraq əksər məhdudiyyətlərdən azad olunacaqlar. Rusiya tərəfi isə bu qərarın qarşılığında Türkiyəyə getmək istəyən xidməti pasportu olan Rus vətəndaşları ilə bağlı rəsmi Ankaradan eyni addımı gözlədiyini deyib. Sədərək Ticarət Mərkəzinin ərazisində yanğın baş verib, hadisə yerinə dərhal yanğın söndürmə maşınları cəlb olunub. Xarici ölkələrdə, küçələrdə gördüyünüz küçə musiqiçilərini Bakıda da görəcəksiniz. Küçə sənətçisi kimi fəaliyyət göstərmək istəyənlər bugündən Bakı Turizm İnformasiya Mərkəzinə müraciət edə bilərlər. Kastinqdən keçdikləri təqdirdə 3 ay ərzində seçilmiş ərazidə bacarıqlarını nümayiş etdirə biləcəklər. Bakıda küçə sənətçisi kimi fəaliyyət göstərmək istəyənlər bugündən Bakı Turizm İnformasiya Mərkəzinə müraciət edə bilərlər. Bunu Bakı Turizm İnformasiya Mərkəzinin direktoru Rüfət Bağırov Küçə Sənətçiləri adlı layihənin təqdimatında çıxış edərkən deyib. Onun sözlərinə görə, ayda bir dəfə mərkəz tərəfindən müraciət edilən bacarıqlı şəxslərin kastingi keçiriləcək. Kastingdən keçən istedadlı şəxslər 3 ay ərzində seçilmiş ərazidə bacarıqlarını nümayiş etdirə biləcəklər. Sənətçilər 3 ay başa çatdıqdan sonra müddətin uzadılması üçün yenidən mərkəzə müraciət edə bilərlər. Seçimdən keçənlər fəaliyyət göstərmək üçün heç bir rüsum ödəməyəcək və qazandıqları bütün vəsaiti özlərinə götürəcəklər. Bağırov əlavə edib ki, dövlət qurumlarının dəstək olduğu layihə çərçivəsində seçim mərhələsini uğurla adlayan sənətçilər Bakı Turizm İnformasiya Mərkəzi tərəfindən Bakının Nizami küçəsində, İçəri şəhərdə və Dəniz kənarı bulvar ərazisində çıxış etmələri üçün rəylər veriləcək. Layihə çərçivəsində aktyorlar, musiqiçilər, rəssamlar, rəqqaslar və digər yaradıcı şəxslərə öz istedadlarını nümayiş etdirməyə lazımi şərait yaradılacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.